Hal-hazırda gördüğünüz gibi mənim yol polisi əməkdaşları saxlayıb. Mənim maşımı baba gördüğünüz bu qaylar saxlayıblar. Deyirlər ki, şəhidin şəklini tutsun. Bu kadrlar Bakı aeroport yolunda çekilib. Vətəndaş qürur mənbəyimiz olan hələ qanı qurumamış şəhidlərimizin fotolarını avtomobilinin arxa şüşəsinə vurub. Amma nədənsə bu fotolar Dövlət Yol Polisinin 99YP389 qeydiyyat nömrə nişanlı avtomobilini idarə edən polislərimizi qıcıqlandırıb. Vətəndaşı məcbur edirlər ki, şəkilləri maşının şüşəsindən qoparsın, əks təqdirdə avtomobili cərmə meydançasına aparacaqları ilə hədələyirlər. Maraqlıdır, bu torpağın çörəyini yeyən polislərimiz bu vətən millət uğrunda şəhid olan igidlərimizə niyə ögey münasibət sərgiləyir? Hal-hazırda gördüyünüz kimi mənim yol polisi əməkdaşları saxlayıb. Mənim maşımı baba gördüyünüz bu qaylar saxlayıblar, deyirlər ki, şəhidin şəklini sil. Mən də silmirəm, qardaşlar. Silmədiyim üçün də mənə deyir ki, sənin maşının gedməli cərmə meydançasına. Səbəb nədir, mən bilmirəm. Hal-hazır ki, vəziyyətdə aeroport yolunda dayanmışıq, saxlayıblar ki, sök şəhidin şəklini. Mən də maşında şəhidin şəklini silmirəm. Yəni deyirəm, nə olur olsun, mən silməcəm. Deyir, sürməlisin cərmə meydançasına. Deyirəm, hara girsin, ged, mən də silməcəm. Bu cürdür vəziyyət hal-hazırda. Deyir, sür maşının cərmə meydançasına. Niyə görə şəhidin şəklini maşında saxlayırsan? Neyinə məlli, biz o ölkədə yaşayırıq. Lütqız şəkilləri maşınlarda gəzdirilə bilir, biz şəhidin şəklini saxlaya bilmirik. Nə məsələdir bilmirik.